Sumqayıt şəhər poeziya evində 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə əsr olunmuş tədbir keçirildi. Tədbir iştirakçıları əvvəlcə Sumqayıt şəhər texniki yaradıcılıq mərkəzinin üzvlərinin əl işlərindən ibarət sərgi ilə tanış oldular. Daha sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Sumqayıt şəhər texniki yaradıcılıq mərkəzinin direktoru Cəmilə Fəyyaz çıxış edərək 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibəti ilə uşaqları təbrik etdi və onlara göstərilən dövlət dəstəyindən danışdı. Qeyd etdi ki, Azərbaycanda uşaq problemləri hər zaman diqqət mərkəzindədir. Ulu Öndər Heydər Əliyev uşaqlara dövlət səviyyəsində qayğını həmişə diqqət mərkəzində saxlayırdı. Bugün həmin kurs möhtərəm Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Respublikamızın hər yerində olduğu kimi Sumqayıt şəhərində də bu sahəyə xüsusi diqqət yetirilir. Uşaqlarımızın normal yaşaması, onların təhsili, sağlamlığı, əyləncəsini təşkil etmək üçün ilbəil müxtəlif tədbirlər həyata keçirilir. Bugün uşaqlara göstərilən dövlət qayğısının tərkib hissəsi olaraq şəhərdə mövcud bağçalar təmir olunaraq istifadəyə verilir. Tədbirdə çıxış edən Sumqayıt şəhər təhsil şöbəsinin nümayəndəsi İlham Rızayev uşaqları təbrik etdi və onlara gələcək işlərində uğurlar arzuladı. İstedadlı uşaqların ifasında konsert proqramı və rəqslər nümayiş etdirildi. Sülhlə məhəbbətlə yansın ocaqlar, qəlbimiz sevinclə fərəhlə doysun, bu gün müdafiə günümüz bizim. Sonda uşaqlara texniki yaradıcılıq mərkəzi adından fəxri fərmanlar və hədiyyələr təqdim olundu. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.